Xalqımızın qədim tarixi köklərə və ənənələrə bağlı bədii tikmə növlərindən olan qurama sənətinin yenidən bərpa olunmasına start verildi. Bu, 2020-ci ilin dekabr ayından başlayaraq İçəri Şəhər Dövlət Tarix Memarlıq Qorğu İdarəsinin İçəri Şəhər Müzey Mərkəzi tərəfindən Dövlət Məşğulluq Agentliyinin təşəbbüsü ilə baş tutdu. Zəngin və rəngarəng qurama sənəti Azərbaycanda olduqca qədim ənənələrə malikdir. Bir zamanlar parça qalıqlarından tikilən quramalar sonralar tikmə sənətinin bir növünə çevrildi. Yeni layihəyə qala qəsəbə sakinlərindən 7 nəfər qadın cəlb edilib. Layihədə yer alan xanımlara müzey mərkəzinin təşkilatçılığı ilə xüsusi təlimlər keçirilir. Burada işlə təmin olan qadınlarımız eyni zamanda unudulmaqda olan qurama sənətinin incəliklərinə yiyələnir, həm də bu sənəti inkişaf etdirirlər. Qurama bədii tikmə növü Azərbaycanın dekorativ sənət mədəniyyətində özünə məxsus yer tutur. Bu tikmə növü əvvəllər parçaya qənaət məqsədi ilə istifadə olunsa da, sonralar gözəl bir sənətkarlıq növünə çevrilmişdi. Bu sənət növündə ustadan sadəcə bədii zövq və uyğun rənglərdən kompozisiya qurmaq istedadı tələb olunur. Layihənin həyata keçirilməsində məqsəd 20-ci əsrin əvvəllərinə qədər geniş istifadə olunan, lakin unudulmaq təhlükəsi yaşayan qurama sənətinə yeni həyatın verilməsidir. Layihə çərçivəsində Qala Qorğunda yerli və xarici turistlərin marağına səbəb olacaq master klaslar da təşkil olunub. Aynur xanım söylədi ki, quramaya başlamazdan əvvəl parçalar yuyulub ütülənir, daha sonra kəsmə verilir. Mən hal-hazırda quramanın müvəqqəti birləşdirirəm ki, tikiş aparatında sürüşməsin və daha səliqəli alınsın. Daha sonra tikiş maşını ilə tikilir, ütülənir, bir daha dəfələrlə ütülənməlidir ki, qurama istədiyimiz kimi, yəni onların simetriyasının uyğunluğunu biz görməliyik tikiş maşınından keçəndən sonra. Sadə quramaları bir neçə saata, fiqurları mürəkkəb olan quramaları isə bir neçə günə hazırlamaq olur. Qurama sənətinə olan sevgi Afaq xanıma ailədən keçib. Əl işlərində soyuq rəngləri sevmir, daha çox tünd rənglərə üstünlük verir. Qurama tikən vaxtı bütün problemlərimi unuduram deyir. Əslində çox istəyirəm. Burada tikəndən sonra gedirəm, evdə də fikrim qalır quramanın yanında. Özlüyümdə çirt yoxdar qururam ki, sabah da gedib tikə də bilərəm evdə, sadəcə bizə məsləhət görürlər ki, yəni çox da bu işlə aldəçi olmayın da, yəni əgər burada tikirsinizsə, evdə onu davam eləməyin, çünki davam eləyəndə istər-istəməz bu insanda yorğunluq əmələ gətirir. Gülarə xanım qeyd etdi ki, quramada əsas biçimdir, ölçülər düz olarsa, quramada simetriya düz olacaq. Qurama tikmə növü pərdə başlıqları, örtüklər, balış üzlükləri, boğçalar, tutacaqlarda və həmçinin geyimlərdə geniş tətbiq olunur. Hər xalqın öz adət-ənənəsi, öz milli dəyərləri var. Milli dəyərlər bizim varlığımızın əsasıdır. Bu dəyərlər daim qorunmalı və yaşadılmalıdır.